Eşe. Salam meleğim, anar müəllim. Avtoqrafınızı ala bilərəm? Otur maşına. Otur deyirsən, oturum da. Mən elə bildim görüşəndə öpüşüb görüşəcəyik. Neçə ildi görmürük bir-birimizi. Qulaq as, vaxtım yoxdur. Sənə iş tapşırmışdım, nə oldu? Deməli, yarısını gördüm. Amma yarısı üçün də xərc lazımdır. Manidir, hə, mənim qərdişim. Özü də Azərbaycan manatı ilə. Qalanını da işi bitirəndən sonra verəcəm. Deyirəm, biz sənlə yaxşı ortaq olduq. Bəlkə bu işlərimizi biraz genişləndirək. Boş-boş danışma da. Bu işin zarafatı yoxdur, eşidirsən mənə? Əgər bu işi görə bilməzsən. Sakit də, sakit. Sən bilsən ki, mən bu işi 2 ildir gözləyirəm. Özdə məndən yaxşı bu işi heç kəs bacarmaz. Ona görə də artıq söhbətlərə ehtiyac yoxdur. Hı? Görəcəyik. Vəssalam. Mən getdim. Öpürəm, bura. Məşhur memar Anar Ağayev Bakıya qayıtdı. Daşqan, sən niyə İngiltərədən qayıtdın? Bilirsən necə, ürəyim sıxıldı orada. Həm də bura tamam məktəbdə axı. Dedim, gəlin başımı qatım biraz. Necə də yalan deyirə. Onsuz da hamı bilir ki, onu orada məktəbdən qovurlar. Amma yenə də inanmırlar. Bəs başqa hansı ölkələrdə olmuşsan? Amerikaya getdim. Uyda, doğrudan. Hə, orada getməyim üçün bacımın yoldaşı, yəni kürəkəmimiz xahiş elədi. Dedi ki, bizlə get. Mən də ona görə onlarla getdim. Muradın atası? Hə, Muradın atası. Mən bilsiz nə qədər gəzdirdi orada. Murad, bəs atan səni niyə özü ilə aparmadı? O anası ilə qaldı. Mən sizə bacımın qızının şəkillərini göstərmişəm. Gəlin, baxın, görün necə şirindir. Biz burada hamımız Amerikadayıq. Kürəkəmimiz onu mənə oxşadır. Murad, bəs sənin bacınla şəklin yoxdur? Yoxdur. Çox qəşəy bir toy oldu. Baxın uşaqlar şəkillərə.
Uşaq oyanmadı, hə? Deyirəm, bu bir ildə necə böyüyüb, ə, babaşka? Böyüyəcəkdi. Keçən görmüşük onu. Elə Türkiyədə iş işləyə deyə qayıtdın gəldi. Mən də məcbur oldum səninlə bərabər qayıdım. Neyinə məliyin? Alış-veriş eləməyədi. Alış-veriş eləməyədi. İmkan olmadı. Bunun dərdi budur, alış-veriş. Alış-verişi burada da eləyirsən də. Mən getmişdim oraya nəvəmi görməyə, alış-veriş eləməyə getməmişdim ki. Biliyorum, böyüdükcə bizim daşqına oxşuyur, hə? Nə olub, ə? Oxşamasın. Necə oxşamasın? Gül kimi uşaqdır, deyir oxşamasın. Mənə bir dənə dəcəb bəsdir. O dəcəlliyi valideynlərdən asılı olacaq. Necə böyüdəcəklər, elə də böyüdəcək. Başqan, sən deyəsən Muradla bir sinifdə oxuyursan, hə? Hə. Zahra ilə Murad oxşuyurlar bir-birlərini? Hə, çox oxşuyurlar. Yola gedirsiniz. Münasibətiniz necədir? Hə, çox yaxşı yola gedirik. Lap yaxşı. Anar, ada layihəsi ilə bağlı, mən istəyirəm belə ətraflı söhbət edeyim adamlarla. Əla, mən heç vaxt itirmək istəmirəm. Başlamaq lazımdır. Yox, indi işə qayıdanda mütləq onu eləmək lazımdır, çünki vaxt itir. Mütləq, çünki əvvəlkilər bizə dərs oldu, çalışmaq lazımdır, keçin əvvəl kim olmasın. Əla. Sabahki gün? Yenidən başlamalıyım, hə? Necə deyilir onu? Sabah yeni gün... Heç nə sabahki kim olmayacaq. Yox, heç nə dünənki kim olmayacaq. Aha. Nəysə, baba, nəsə onunla... Nəsə o kişi yazsın. Mən yenə özümü arada qalmış kimi hiss edirəm. Bir tərəfdə Anar... Bir tərəfdə də Nigar. Çalış orada qalmasın. Deyirəm, o tədbirə getsəm Nigarın yanında üzü qara olacam. Bəs siz gedəcəksiniz? Bilmirəm ki. Ramil ilə Anar danışıb. Ramil biraz həvəsli görsənir. Bunu çox narahatam yalan. Amma Anar üçün elə darıxmışam, elə darıxmışam. Sən də. Bilmirəm. Çox incidim, bu inciliyimin səbəbi anardı. Onu da bilmirəm. Nə bilim. Anara dostumuz dedi, yaxınımız dedi. Ona görə hər şey sustu. Gizlətdi. O günlərin acısını mən çox yaşadım. Əzizim, bax sən bütün bunları unut geçsin. Eşidirsən, hər şey qaldı geridə. Yaxşı. Niyə qayıtdın? Evimə, vətənimə qayıtdım. Bura mənim aid olduğum yerdir. Sən ki, bunu yaxşı bilirsən, Nigar. Əsas sən əvvəlki kimisən. Saçın, geyimin, qoxun. Özünə gəl. Buyurun. Selim Bey, təklif ehtiyacların siyasını təsdiqləmişsiniz. Bəlkə mən bir kişiyə əlavə edeyim.
Aha, deyən bu dayağı. Buyur, buradadır. Bağışlayın, masamın üstü biraz karışırdı. Olur böyle şeyler. Onsuz da bugün yığılmış işleri bitirmek için buradayız. Nigar xanım, bugün aslında şənbə günüdür. Deyirəm, biraz tez çıxaq. Biraz özünüzü vaxt ayırarsınız. Ne deyirsiniz? Demişdiniz axı, şənbə günü akşam saatlerine kadar işleyecek. O şənbə bu şənbə değildi. Elə demişdi. Hı-hı. Yaxşı, yaxşı. Eləyirsiniz, sözümü geri götürürüm. Ne vaxt istəsəniz, gedə bilərsiniz. Mən bir neysə biraz tez çıxacağım. Özümü yaxşı hiss eləmirəm. İstəyirsiniz, müayənə eləyim sizi. Yox, yox. Çox elə deyil. Biraz dincəlsəm, özümə gələrəm. Allah şəfa versin Səlim bəy. Təşəkkür edirəm. Al canım. Hazırladın? Bugün bu iş bitmeliydi. Aslında öyle danışmıştık. Ama deysen Selim Bey tələsmir. Doğrudan ne acı? Bir özüm pis edir. Tez çıkacak işte. Aa. Ay canım. İstemiyorum aramızda incelik olsun. Anar senin uşağılı dostunda. Eğer tedbire gitmek istiyorsan... Yok. Gitmeyeceğim. Hem akşam grup yoldaşım var, ondan görüşmeliyim. Hem de böyle bakıp, ben oraya gelip ne inleyeceğim? Ha? Sevilim, biz mehriban aile tamaşasına bakacağım. Hem de iki ildən sonra ben onlarla ne danışım? Düz deyə Anar benim uşağılıq dostumdur. Ama Aysel yok. Hiç olmağını da istemiyorum. Özüm bilirsin. Yaxşı, sabah devam edeceğiz bunlar. Yaxşı, sen de işinde ol. Hele. Hele. Alo. Salam Sevda, necəsən? Yaxşıyam, siz necəsiz? Allah, mən də yaxşıyam. Biz Aysel ilə danışdıq, siz bizə gəlsəz çox yaxşı olar. Zəhranı görüb sevəcək sizi, elə yaxşı uşaqdır ki. Sevil xanım, axşam biz... Bəli, bəli, axşam, axşam. Siz mütləq gəlməlisiniz, siz Anarın ən yaxın dostlarısınız. Bilirəm, başa düşürəm Sevil xanım, amma axşam bizim özümüz çoxdandan şey eləmişik deyə. Hə, gözləyirəm. Gələrsiz, çoxlu-çoxlu danışar, qeybət eləyərək. Vaxtım yoxdur. Gedim işlərimi görüm. Sağolaşıram, hələlik sizi gözləyəcək. Nə deyir?
Nə deyirik? Boynumuza qoyur ki, axşam gəlin. Nə bilim, keçmişi unutduracaq, nə bilim, öz aləmində özünü göstərəcək də. Mən boş-boş danışır. Deyirəm, Allah bilir nə qədər pul xərcləyirlər. Bizə nə? Özləri bilər. Nəsə. Deyirəm, bəlkə gedək. Orada nə işimiz var, ay Ramil? Özü də mən o sevilə heç cürə dözə bilmərəm də. Özünü göstərmək üçün gələcək boş-boş danışacaq. Çox oturmarıq da, 5-10 dəqiqə oturarıq. Anar mənlə o gün danışanda dedi ki, işlə bağlı danış, dedi, səni bir-iki nəfərlə tanış eləyəsəm. Həm də Anar uşaqlıq dostumuzdur da, məncə getsə hepsi olmaz. Turan. Sən də tədbirə gedirsən? Yox, mən tədbirə dəvət olunmayanlardan. Əslində, dəvət eləsəydilər də getməyəcəkdim. Özün necəsən? Yəni, o qaydandan sonra. Terapiya başlayırıq? Yox, terapiya başlasaydıq otaqda olardıq. Mən yol üstü terapiyaya başlamam. Özümü necə hiss edirəm? Qayıtdığı üçün ürəkdən söyürəm. Etiraf elədiyim üçün rahatladım. Amma nədənsə də görünmürsən. Üzgün görünmürsən. Rahat deyiləm ona görə. Özümə sual verim. Görəsən, niyə qayıtdı? Murad üçün. Amma heç inanmıram, Murada da yaxşı təsir eləyir. Atasıdır. Ən azından yanında olacaq. Birgə vaxt keçirdəcəklər, məncə bu vacibdir. Murad görüşmək istəmir. Anar nə qədər təkid eləsə də dedi ki, tədbirə getməyəcək. Murad ağıllı uşaqdır. Mən əminəm ki, öhdəsindən gələcək. Bəs sən öhdəsindən gələ biləcəksən? Mən? Mən öhdəsindən gələ biləcəmmi? Tural, terapiyada deyilik. Amma sənə səmim cavab verim. Bilmirəm. Bilirsən, buna qədər Muradla rahat həyatımız var idi. İndi qorxuram ki, rahatlığımız bozular. Bəs mənim bildiyim taktika necə? İşə yarayır? Taktika? Futbol taktikasını deyirəm. İşə yarayır. İşə yarayır. Dünən axırıncı iki oyunu özüm unutmuşam. Murad soruşur ki, anne kimdən öyrənmişsən? Amma bilirsən də, qələbə qazanmaq əsas deyil. Əsas nədir? Əsas yaxşı oynamaqdır. Bax, budur. Aferin. Vaxtın varsa gedək bir yemək yeyək. Yox, bugün Murad kinoya gedib. Kinodan çıxanda bir yerdə yemək yeyəcəyik. Üzürlü sahə. Yox, ana ilə oğlun arasına mən girə bilmərəm. Sizə nuş olsun. Hələlik. Görüşərik. Görüşərik. Alo? Ana, biz Nilay ilə kinoya gedirik. Oradan çıxanda da Kərimgildə yaşayacaq, uşaqlar da olacaq. Oğlum, mənim kimi gözəl bir qadını sən plandan çıxardırsan. Ana, gedim də. Həm sabah gedərik də yeməyə. Sabah mən dəvət eləyəcəm səni. Yaxşı, get. Süper, sana, çox sağ ol. Ac qalmayın. Ata, sən nə işin var burada? Sənə daha önce gəlmişəm, oğlum. Lale xalan dedi ki, buradasınız. Gəlin bir yerdə gedirik tədbirə. Gəl. Mən tədbirə getməyəcəm. Niyə oğlum? Oğlum, bu tədbir sənsiz olmaz, bilirsin. Bax, gəlsən, atanı çox sevindirirsin. Biz Nilalə Küşnaya gedirik. Oradan sonra da uşaqlarla yığışacaq. Oğlum, Daşqın da orada olacaq. Daşqın bütün sinif yoldaşlarını çağırır.
Bu sensiz tedbir olanır. Ha? Bak Nilay da bizden geçsin. Anan da orada olacak Nilay. Gidelim bizden. Bilirəm ama... Mən gelmeyeceğim. Anam evde tekdir. Oğlum, anam bir gece sensiz tek kalabilir. Mən 2 ildir senden uzaqdayım. Atan üzmü, ne olur? Ha oğlum? Mən anama haber edeyim. Narahat olma. Mən yoldan ana mesaj yazacağım. Gelin gidin, gel. Tural, teklifin hele de geçerlidirse bu akşam yemeği yiyebilirik. Yaxşı. Görüşürüz. Yani bu layihayla bu şehirde çok büyük farklı yaratacak. Tam eminim buna. Anar Bey, haberimiz var. Mətbuatdan oxumuşuq. Mən eminim ki, sen bu layihan evvelki layihalarından daha da uğurlu olacak. İnşallah. Her şey hesablanır. Ölçülüb-ölçülüb. Mən həmişə demişim. Bu mövzunu dərnədə müzakirə etmək lazımdır. Özü də ətraflı. Mütləq, mütləq. Hakim? Hakim, gör kimler gəlir. Hoş gəlmişsiniz. Sağ olun. Hoş gördük. Hoş gördük. Təbriklər, təbriklər. Arzu edirəm yeni böyük layihələrə imza atasan. Təşəkkür edirəm, var olun. Çox hoş oldu. Sağ olun. Hakim, Anar. Mənim mələklərim gəldi. Qoy, get nənəyə. Doşadır, doşadır. Gəldin sən. Gel. Gel buraya Zor, gel buraya. Tamam. Teza durur mu yukarıda? Ama burada. Hoş geldin. Çok gözletmedim ki seni. Yok, eyleş. Gözəl yerdi bura. Hə. Dostlar məsləhət görmüşdü. Dedim gərək görək necə yerdi. Özün necəsən? Necə hiss edirsən özünü? Necəyəm? Atılmış qadın kimi. Necəyən atılmış qadın kimi? Murad rəsmi surətdə atdı məni. Nə bilim. Deyəndə ki, dostları ilə gedəcək. Nə sözüm qərib hiss elədim. Muradla sən ikiniz bir dünya qurmuşsunuz. Amma bir şey də qəbul eləməlisən ki, Murad artıq uşaq deyil, böyük oğlandı. Onun da öz dostları var. Onlarla görüşməsi normal aldı. Hə, elədir. Amma hərdən qısqanıram onu. Zarafat eləyirəm. Murad dostlarını çox istəyir. Onlarla vaxt keçirdəndə qısqanıram. Başa düşürəm sən. Çox acmışam. Sifariş eləyək. Əlbəttə, nə istəyirsən seç. Anar bəy, sizin kimi hörmətli bir memarla iş birliyi qurmaq istəyirəm. Bizim başqa şəhərdə bir layihəmiz var. O layihə haqqında sizinlə biraz danışa bilərəm. Səri müəllim, inanın bu aralar heç vaxtım yoxdur. Amma köməkçimlə danışıb gün təyin edərsiniz. Ondan sonra rahat görüşüb danışarıq. Oldu Anar müəllim. Oğlum, necəsən? Barıxmırsan? Ha? Yez nə? Nə var, nə yox? Oho, daşqanım. Nə qəşən kostyum geyinmişsən? Özümü sənə oxşadıram da. Alınır. Əla sən, alınır. Ha, sənə imzalı forma söz vermişdim. Gəl, şahı yuxarı göstər. Anar, anar.
İsa mənim səndən danışmaq istəyir. Bəzi məsələlər var, onların həllini tapmaq lazımdır. Gəl. Yaxşı, gəlirəm indi. Qalıqmısın? Ya, baba, ya. Oğlum, bir dənə bu məsələni həll edeyim, qayıdıram. Yaxşı, darıxma. Onsuz hələ gecəmiz uzun deyil, vaxtımız da var. Formanı göstərəcəm sənə. Yaxşı, narahat ol. Mənə xəbər eləmədən axı Muradı necə apara bilərik tədbirə? Bəlkə Murad özü gedib, sonradan fikrini dəyişib, ola bilməz? Yo, gedmək istəmirdi. Gedmək istəsəydi mənə deyərdi. Çox üzr istəyirəm, Tural. Boyunbağın təzədir. Heç görməmişdim, hə? Hə, anarın hədiyəsidir. Nə gözəldir. Hansı firmadan mı? Əl işidir. Yaxşı zövqü varmış. Hı-hı. Bəlkə səndən çəkinib deyə bilməyib. Nə? Deyirsən ki, mənə deyərdim. Mən deyirəm ki, bəlkə səndən çəkinib deyə bilməyib sənə. Məndən niyə çəkinsin ki? Mən dünən ondan açıq danışdım. Dedim ki, istəyirsən ged, mən pis olmayacağım. Nigar, bax. Sənin anlayışlı olduğundan əminəm. Bilirəm ki, Murad da bunu bilir. Amma Murad həssas uşaqdır. Bəlkə düşünüb ki, sənə desə, sən üzülərsən. Ona görə də sənə demədən gedib. Murad məndən heç nə gizlətməz. Telefonu sönüb. Yəqin zərətqası bitib. Tural, mən gedib götürməliyəm Muradı. Mən gedməliyəm. Nigar, sakitləş, otur. Bayaq deyirdin ki, acam, bir tikə də yeməmsən. Yeməyini biraz da gözləyək. Necə sakit olum, ey? Necə gözləyim? Görmürsən telefonu sönüb? Mənlə necə əlaqə saxlayacaq? Evə necə qayıdacaq? Nigar o atasının yanında. Belə olmalı idi. Anar gələn kimi qatmalı idi hər şey bir-birinə. Xoş gəldiniz. Salam hakim əm, necəsiz? Salam xanım, çox sağ olun. Salam, xoş gəlmişsiniz. Gəlməsəydiniz inciyəcəydim. Çox xoş oldu. Çox sağ olun. Siz necəsiz? Yaxşı. Rahat olun. Siz? Yaxşı olasınız. Yaxşı, çox sağ olun. Təbriklər. Çox sağ olun. Amir, xoş gəldin. Salam, necəsən? Sağ olun, əzizim. Canım, əzizim, xoş gəldim. Çox sağ olun, əzizim. Çox sağ olun ki, gəldiniz. Siz sağ olun ki, dəvət elədiniz. Super eviniz var. Təşəkkürlər. Çox sağ ol. Sizə də qismət olsun. Amin. Amin, səni Yavər bəylə tanış eləməliyəm. Gəl bura, sizinlə. Gəl bura. Gəl, necəsə bir yerdə də deyəm. Uşaq hanım? Uşaq yatıb. Burada deyəm mi? Gəkidə xanımların yanına. Necə sən, əzizim? Yaxşı. Sənə demişdim, hər şey çox gözəl olacaq. Demişdim. Səni sevirəm. Mən
Neysə, Sevdanı tək qoymayım. Ha, get. Gedim. Get. Buna bax, üzüm ad boy verdi. Məncə bəsdir. Kifayət qədər gözlədim, gedim Muradı götürüm. Gör, yaxşısan. Tural, bugün üçün üzr istəyirəm səndən. Bağışda. Amma mən gedim Muradı oradan götürməliyəm. Muradı götürüb çıxacaqsan, yoxsa... Hər halda anarın tədbirində əylənmək fikrim yoxdur. Yox, deyirəm, yəni... Bəlkə Murad gəlmək istəməsə, bəlkə onu orada yaxşıdır qalmaq istəsə, onda necə? Bəs idi, məncə kifayət qədər əylənmək. Yaxşı, sən elə deyirsənsə, qoy elə olsun. Necəsən xalanın balası? Yaxşam, siz necəsiz evdə xala? Yaxşı. Darıxmırsan? Yəni, biraz, hə? Mən də biraz. Amma qonaqları çoxdur. Sezdirəm, bəyəm. Əgər darıxsan, gəl mənə dənən. Ramilə minən apararıq sən evə. Yaxşı. Nəsə olsan, anama zəng vuracaq mənə. Çox sağ ol, sevdə xala. Yaxşı, yürüyün. Nəsə lazım olsa dənən. Yaxşı. Telefonum sonu be. Bax, Tural. Məqsədim atası ilə Muradın arasını vurmaq deyil. Bəlkə də sən tərəfdən belə görünür. Amma belə deyil. Sadəcə anara başa salmaq lazımdır ki, belə davranmaq olmaz. Vəssalam. Yaxşı. Onda mən də səninlə gedirəm. Çox sağ ol. Sənə biraz da səbirli ol da, görsən söhbət eləyirəm. Ramil, bura gələndə dedim ki, gedək biraz oturaq çıxaq. Gedək sıxılıram mən. Biraz dedim, da belə tez yox. Burada önəmli adamlar var, iş söhbət eləyirəm. Tez ol. Necəsiz? Darıxmırsınız? Sağ olun, yaxşıdır. Yaxşıdır, üzr istəyirəm. Əslində neçə vaxtı fürsət axtarırdım, bunu sənə deyəm. Anar, çox sağ ol ki, keçmişdə olanları sildin. İnan ki, bu hamısı nə yaxşısı oldu. Bir də...
Məni bura dəvət elədiyinizə görə təşəkkür edirəm. Xoşdur. Xoşdur, Amel. Həm də mən sənə nə demişdim? Dedim, səni burada bir neçə vacib adamla tanış edəcəm. Ona görə də gedən Yavər bəyinə elə hər şeyi burada həll edirik. Gəl, gəl bura. Qızlar, belə bir fikrim var. Hı-hı. Gəlin, gələn ay yığışa xaricə gedirik. Nə deyirsiniz? Amma işlərsiz. Ay, super. Sevil xanım, inanın, ürəyimdən xəbər verdi. Baxdını, baxdını təyin edir. Çox da istəyirəm belə şey. Mama, mən narahat qaldım. Bir Zəhrəyə baxıb gəlirəm, yaxşı? Mənim qızım böyüyür, ana olub. Əslə necə ana olub, gözəl ana olub. Maşallah, maşallah. Çox sağ olun. Allah olmayanlara qismət eləsin. Amin. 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 Ay, Sevda, bəs siz hələ istəmirsiniz? Nəyi? Necə nəyi? Uşağı da. Onlar hələ cavandır, həyatları qabaqdadır. Yox, elə demək. Mən belə şeylər yaş ötdükcə alınmır. Mən tibbi cəhətdən demirəm, tibbi cəhətdən hər şey alınır. Amma yəni yaş ötdükcə işlər alınmır. Başa düşmədim. Canım, sən üstünə niyə götürürsən? Mən gəlinimdən danışıram. Əvvəl dedi kariyera, kariyera, sonra uşaq. Onun işlə, belə də qaldı. Sənə də gəlinin. Belə də. Leylo. Bu işin mütəxəssisi gəldi. Buyurun, suallarınızı verə bilərsiniz. Özə düz vaxtında gəlir. Axşamınız xeyir. Axşamınız xeyir. Axşamınız xeyir. Başa düşmədim. Nə olub? Heçnəm, mən uşaq istəyirəm, istəmirəm. Nə vaxt olacaq, olmayacaq. O haqdadan. Hə, amma xanımlar, mən də prinsip olaraq işdən başqa heç bir yerdə iş barəsində danışmıram. Olsun, olsun, nə deyirik? Lab yaxşı. Yəni, olmayan da olmur da. Oğlum da boşadı onu. Gəlinim. Şey olur belə şeylər. Nə çox boşananlar. Mən bir Anarla görüşüm. Hələlik. Görüş, görüş. Cavan oğlan. Oo, canım dostum. Can, xoş gəlmişsən. Nə yaxşı gəldim. Sevindim səni görməyimə. Mən də. Bax, çox havalanma, çıxıb gedərəm. Zarafat edirəm. Gəlməyib nə edəcəydim ki? Dedin, uşaqlıq dostumsan. Gəlməsən küsərəm, mən də gəldim. Nədir, yalan demişəm. Uşaqlıq dostumsan. Yaxşı, mən baxım görüm. Murad hardadır? İndi qayıdım. Yaxşı. Oldu. Üzr istəyirəm. Görüşdün yəqin. Başqa necəsiz, neynirsiz? Yaxşı, sağ ol. Uçuruq. Biz uçuruq. Aa, doğrudan hara? Siz nə gedirsiniz? Hara? Ha, uşaqlar, neynirsiniz? Darıxmırsınız? Salam, anam. Salam, necəsən? Yox, darıxmıyorum. Necəsən, oğlum? Yaxşı. Gedək sənə göstərim formanı. Hə, olar. Gedək. Uşaqlar, siz də yaxşıca eylənin. Ha, daşqın, gir istəyirsən qonaqlara de ki, çöldə havaya aladın. Yəni, istəyirlərsə, həyətə çıxa bilərlər. Yaxşı, əznəm. Oğulsan. Gəl, gəl, gedək. Bax, bax, bax. Vay, axşamınız xeyir, Anar bəy, necəsiz? Axşamın xeyir, hələ, bu nə vaxtın gəlməkdir? İnanırsınız, Anar bəy, dəhşət tıxac var idi, tıxacda qalmışdıq. Dəhşət tıxac heç də yaralı yer bizdə. Nəsə, xoş gəlmişsiniz, keçin içəri, qonaqlar içəridir, biz də gəlirik indi. Uşaqlarla görüşək. Hə, yox, gəl. İmzalıdır, hə? Ha, imzalıdır. Sənin orijinal Qarabağ forma. Ata, çox sağ ol, Tam bəyənib oturub, ha? Hə. Bəyəndin? Çox, çox yaxşıdır. Yaxşı, bəs otaq necə? Xoşuma gəldi? Burada mənim otağım var idi ki. Əlbəttə, oğlum. Bu evdə sənin otağın olmalıdır.
Bura həm də sənin evindir. Sən bu evdə yaşayacaqsan. Çox sağ ol, ata. Oğlum, istəyirsən bu gecə bizdə qal. Onsuz da tədbir gec qutaracaq. Bax elə, burada yatarsan. Yox, ata. Anam evdə təkdir. Birazdan evi mənə sən apararsan da. Yaxşı ol. Yəsən, nədirsən? Bazı səni çağırır. Hə, yaxşı. Oğlum, mən düşürəm aşağı. Bax, elə bil öz evində. Rahat ol, yaxşı? Nədirsən? Necədir? Bəyəndin otağımı? Ax, atam dedi ki, bura mənim otağımdır. Sən necə də safsan, nə deyirəm? Bura mənim otağımdır. Və mənim bacım istəməz ki, sən bu evdə qalasan. Başa düşdün?